Aziz hemvetenler, 2020. yıl tarihte kalır. 2020. yıl tarihte bizim şanlı gelebemiz ili kimi kalacaktır. 44 gün ərzində Azerbaycan Ermənistanı məğlub edərək öz torpaqlarını işğaldan azad etmişdir. Bu qələbə Azerbaycan xalqının yaddaşında əbədi yaşayacaqdır. Bu tarixi qələbədir. Biz tarixi ədaləti bərpa etdik. Bildiyiniz kimi 30 ilə yaxın müddət ərzində Minsk qrupu çərçivəsində danışıqlar gedirdi. Ancaq danışıqlar heç bir nəticə vermədi. Və faktiki olaraq Ermənistan bu danışıqlarda sadəcə olaraq vaxt uzatmaq istəyirdi. Danışıqların imitasiyası prosesi gedirdi. 2003-cü ildə mən birinci dəfə Azərbaycan prezidenti vəzifəsinə seçiləndə bəyan etmişdim ki, mənim üçün prezident kimi əsas vəzifə torpaqlarımızı işğaldan azad etməkdir. Və birinci illərdə, prezidentliyim dövründə müəyyən ümidlər var idi ki, bu məsələ sülh yolu ilə həll oluna bilər. Çünki hesab edirdim ki, beynəlxalq hüquq norma və prinsipləri gözəl zəmin yaradır. Bilirdim ki, tarixi ədalət bizim tərəfimizdədir. Eyni zamanda BMT Təhlükəsizlik Şurasının qətnamələri məsələnin həlli üçün hüquqi əsas yaradırdı. Ancaq illər keçdikcə görürdüm ki, ümidlərimiz azalır və bunun səbəbi Ermənistanın fəaliyyəti idi, siyasəti idi, addımları idi. İllər keçdikcə daha aydın görünürdü ki, Ermənistan bu məsələni həll etmək istəmir. Ermənistan sadəcə olaraq bizim torpaqlarımızı işğal altında əbədi saxlamaq istəyir. Və danışıqlarda iştirak etməklə sadəcə olaraq görüntü yaradır ki, elə bil ki, danışıqlar prosesi gedir və beynəlxalq vasitəçilər də bu prosesdə iştirak edir. İllər keçdikcə ümidlərimiz azalırdı. Mən isə hər zaman deyirdim, son 17 il ərzində bütün demək olar ki, beynəlxalq tədbirlərdəki çıxışlarımda deyirdim ki, bizim üçün bu məsələnin həlli prioritet məsələdir. Deyirdim ki, Azərbaycan heç vaxt işğalla barışmayacaq. Deyirdim ki, Azərbaycan heç vaxt imkan verməyəcək ki, tarixi, əzəli Azərbaycan torpaqlarında ikinci erməni dövləti yaradılsın. Deyirdim ki, heç vaxt biz Qondarma Dağlı Qarabağ Respublikasında müstəqillik verməyəcək. Heç vaxt hər hansı bir səs vermə orada keçirilməyəcəkdir. Bütün bunları mən deyirdim. Və bu mövqe getdikcə daha da möhkəmlənirdi. Eyni zamanda açıq görürdüm ki, biz əgər güclü olmasaq, əgər əlimizdə güc olmasa, bu məsələni həll edə bilmərik. Biz nə üçün birinci Qarabağ müharibəsində torpaqlarımızı itirdik? Ona görə ki, o vaxt ki, Azərbaycan rəhbərliyi öz vəzifə borcunu yerinə yetirə bilmirdi. 92-ci ildə Şuşanın, Laçının, 93-cü ilin aprelində Kəlbəcərin işğal altına düşməsi faktiki olaraq Dağlı Qarabağla Ermənistan arasında coğrafi bağlantı yaratdı və ondan sonra digər torpaqların işğalı qaçılmaz idi. Ordumuz demək olar ki, dağılmışdır, nizami ordu yaradılmamışdır. Cəsarətli, qəhrəman övladlarımız sadəcə olaraq qəhrəman kimi vuruşaraq şəhid olurdular. Torpaqlarımız əldən gedirdi. Gücümüz yox idi. Ona görə güc amili ön plana çıxdı. Bugün artıq dəyişən dünyada güc amili demək olar ki, rəsmi qaydada ön plana çıxıbdır. Mən isə bunu hələ 10 il bundan əvvəl proqnozlaşdırırdım. Ona görə güc toplamaq üçün bütün imkanlar səfərbər edildi. Güc isə iqtisadiyyatdır. İqtisadiyyat güclü olmasa, hərbi gücdən, siyasi gücdən söhbət gedə bilməz. Biz iqtisadi müstəqillik yaratmalıydıq.
ve yarattık. Ve artık neçe ildir ki Azerbaycan iktisadi cihetten tam müstakil ülkedir. Hiç kimden aslı değil. Hiçbir ülkeden aslı değil. Hiçbir beynelxalq maliyyə qurumundan aslı değil. Ve iktisadi müstəqillik siyasi müstəqilliyimizi gücləndirdi. Daha da cəsarətli siyaset aparıldı. Müstəqil siyaset aparıldı. O siyaset ki yalnız ve yalnız Azerbaycan xalqının maraqlarına xidmət edirdi. Bugün dünyada dünya xəritəsində sözün əsl mənasında müstəqil siyaset aparan ölkələrin sayı o qədər də çox deyil. Azerbaycan onlardan biridir. Ve vətən müharibəsi bir də onu göstərdi. Bütün çağırışlara, bütün təzyiqlərə rəğmən biz istədiyimizə nail ola bilmişik. Düşməni torpaqlarımızdan qovmuşuq. Hərbi yolla bu məsələni həll etmişik. Və ondan sonra siyasi yollarla qələbəmizi daha da möhkəmləndirmişik. Güç toplamaq üçün əlbəttə ki, düzgün siyasət aparılmalıdır. Və son 17 il ərzində mənim fəaliyyətimdə ölkəmizin gücləndirilməsi, beynəlxalq müstəvidə mövqelərimizin möhkəmləndirilməsi, ölkə daxilindəki proseslərin müsbət məcrada getməsi əsas vəzifədir. Heç bir təzyiq, heç bir təhdid məni bu yoldan döndərə bilmədi. Çünki bir amalım var idi, güclü Azərbaycan qurmaq, torpaqlarımızı işğaldan azad etmək. Biz bu il ərzində böyük nəhəng layihələri icra etdik. Bu layihələr bizə imkan verdi ki, biz iqtisadi inkişaf baxımından dünyada qabaqçıl yerlərdəyik. İqtisadi inkişafın templərinə görə son 17 il ərzində Azərbaycan dünya miqyasında birinci yerdədir. Eyni zamanda biz öz siyasətimizlə Ermənistanı zəiflətməliydik və bunu gizlətmirdik. Mən təkcə bugün bunu demirəm. 10 il bundan əvvəl demişdim ki, nə qədər ki torpaqlarımız işğal altındadır, biz Ermənistanı bütün layihələrdən, bütün regional təşəbbüslərdən məhrum edəcəyik. Onları təcrid edəcəyik və bunu etdik. Baxın indi Avrasiyanın enerji, nəqliyyat, kommunikasiya xəritələrinə. Bütün bu yollar ölkələri birləşdirən, ölkələr üçün böyük fayda gətirən layihələr Ermənistandan yan keçib. Kim bunu edib? Biz. Təzyiqlərə baxmayaraq. Mən bir dəfə demişəm, bir də demək istəyirəm ki, hətta Bakı-Ceyhan neft kəmərinin çəkilişi ilə bağlı bizə qarşı əsassız ittihamlar irəli sürülürdü. Sanki biz təbiəti burada çirkləndiririk, ekoloji tarazlığa ziyan vururuq. Nə üçün? Çünki bu layihəni dayandırmaq üçün. Yaxud da ki, bu layihəni Ermənistan ərazisindən həyata keçirmək üçün. Və bizim o təqdirdə əl qolumuz bağlı olacaqdır. Bizim bütün neft və ondan sonra qaz ixracımız Ermənistanın əlində olacaqdır. Mən buna razı ola bilərdim. Əlbəttə ki, yox. Ona görə də təzyiqlərə məruz qalırdım. Bəzi ölkələrin istəklərini yerə vururdum. Çünki bu istəklər bizim milli maraqlarımıza zidd idi. Və 44 gün davam edən müharibə göstərdi kim kimdir, kim kimin dostudur. Azərbaycan xalqı bunu yaxşı görür və bilir. Mən isə bunu çoxdan bilirdim. Ona görə hazır idim ki, bütün şər böhtana, bütün təzyiqlərə, bütün təhdidlərə hazır idim. Bir amalım var idi, güclü dövlət yaratmaq, torpaqlarımızı işğaldan azad etmək, ədaləti bərpa etmək. Ermənistanı zəiflətmək üçün müxtəlif yollardan istifadə etdik və bütün bu yollar ictimaiyyətə təqdim edilirdi. Heç nəyi biz hansısa məhfi formatda
elememiştik. Demiştim ki tecrit edecek, ettik. Neft kemerleri, gaz kemerleri, nakliyat yolları Ermenistan'dan yan geçti. Telekomünikasyon hatları Ermenistan'dan yan geçti. Elektroenergetika laheleri Ermenistan'dan yan geçti. Ermenistan mümkün olan gelirlerden mahrum edildi. Diğer taraftan beynalxalq arenada Ermenistan'ı ifşa etmek, onların işgalçılık siyasetini dünya ictimaiyyətinə çatdırmaq başlıca vəzifələrimizdən biri idi və buna nail olduq. Son 17 il ərzində bütün demək olar ki, aparıcı beynəlxalq təşkilatlar bizim mövqeyimizi dəstəkləyən qərar qətnamələr qəbul ediblər. BMT Baş Assambleyası, hətta Avropa Şurası və Avropa Parlamenti kimi hər zaman anti-Azərbaycan mövqeyində dayanan təşkilatlar da məcbur olub, həqiqəti əks etdirən münaqişə ilə bağlı qətnamələr qəbul etmişlər. Biz qoşulmama hərəkatına üzv olduq. O vaxt yadımdadır, bəziləri bunu səhv addım kimi qiymətləndirir. Məncə, mən bilirəm ki, bu düzgün addım idi və dərhal üzv olan kimi qətnamə qəbul elətdirdik 120 ölkənin dəstəyi ilə, münaqişə ilə bağlı bizim marallarımıza xidmət edən qətnaməni və bugün qoşulmama hərəkatının sədri kimi öz sözümüzü dünya miqyasında deyirik və onu da bir də demək istəyirəm ki, müxaribə zamanı BMT Təhlükəsizlik Şurasında münaqişə ilə bağlı bizə sərf eləməyən qərəzli anti-Azərbaycan təşəbbüslərinin qarşısının alınmasında qoşulmama hərəkatına üz ölkələr öz sözünü dedi, bu təşəbbüs baş tutmadı. Biz İslam Əməkdaşlıq Təşkilatı ilə sıx əlaqələr qurduq. Tarixdə bugün bu əlaqələr ən yüksək zirvədədir və İslam Əməkdaşlıq Təşkilatı bu münaqişə ilə bağlı düzgün, həqiqəti əks etdirən, beynəlxalq hüququ əks etdirən qətnamələr qəbul etdi. Biz müsəlman ölkələri ilə təmaslar əsnasında onlara erməni vəhşilikləri haqqında məlumat çatdırırdıq. Dağıdılmış, təhkir edilmiş məscidlərin şəkillərini mən öz həmkarlarıma göstərmişdim. Və sual verirdim ki, necə bundan sonra siz bu ölkə ilə əlaqələr qurursunuz? Necə sonra bu şəkilləri görəndən sonra siz onlarla görüşürsünüz, onların əlini sıxırsınız? Axı bütün bu vəhşiliklər təkcə bizə qarşı yox, bütün müsəlman aləminə edilən cinayətdir. Biz regionda qonşu ölkələrlə sıx münasibətlər qurduq. Çünki əvvəllər nədənsə hesab olunurdu ki, regionda Azərbaycanın ənənəvi müttəfiqləri var və Ermənistanın ənənəvi müttəfiqləri var. Biz bu konsepsiyanı darmadağın etdik. Bugün bizim qonşularımızın hamısı bizim yaxın dostlarımızdır. Bizim bütün qonşularımızla həm iki tərəfli, həm üç tərəfli formatda çox gözəl əməkdaşlıq var. Azərbaycan, Gürcüstan, Türkiyə üç tərəfli formatı var. Azərbaycan, İran, Türkiyə üç tərəfli formatı var. Azərbaycan, İran, Rusiya üç tərəfli formatı var. Ermənistanın hər hansı bir ölkələrlə bu formatı var mı? Yoxdur. Bu, bizim siyasətimizin düzgün olmasının bariz nümunəsidir. Biz Ermənistanı onların uzun illər saydıqları dayaq nöqtələrindən məhrum etdik. Çünki siyasətimizi düzgün qurmuşuq. Hər zaman öz siyasətimizi açıq aparmışıq. Heç bir ölkəyə qarşı, heç bir avantyurada yer almamışıq. Demişdim ki, Azərbaycan ərazisindən heç bir ölkəyə qarşı, o cümlədən ilk növbətə qonşulara qarşı heç bir təhribat xarakterli addım təşəbbüs olmayacaq. Və beləliklə hörmət qazanmışıq dünyada, regionda, qonşular arasında.
ve ülkemizi güçlendirmişiz ve bizimle hesaplaşmaya başlamışlar. Bizim sözümüze inanırdılar ve inanırlar. Hemşe demişim, sözüm imzam kadar kuvvetlidir. Ona göre bütün bu faktörler öz rolünü oynadı. Ermenistan'ın sahte təqdim etdiyi tarixi darmadağın etmişik. Beynəlxalq tədbirlərdə kürəkçək sülh müqabiləsi haqqında kifayət qədər dolğun məlumat vermişik dünya ictimaiyyətində. Hər kəs gördü ki, erməni xalqı Qarabağ bölgəsində sadəcə olaraq son 200 il ərzində yaşayır, köçürülüblər ora. Xocalıq həqiqətlərini dünya ictimaiyyətinin diqqətinə çatdırmışıq. Xocalı haqqında son 17 ilə qədər kimsə danışırdı. Sanki belə bir cinayət olmuyor. Sanki bu soyqırım olmuyor. Çünki Ermənistan bunu örtbastır etməyə çalışırdı. Hətta bu hərbi cinayəti Azərbaycanın üstünə atmaq istəyirdi. Necə ki, vətən müharibəsi dövründə Gəncəni və digər şəhərləri Ermənistan ərazisindən balistik raketlərlə atəşə tutandan sonra deyirdi ki, Azərbaycan bunu özü edib. Belə həyatsız ölkə ola bilərmi? Belə vicdansız adamlar ola bilərmi? Görünür ki, ola bilər. Bu da Ermənistandır. Ona görə Xocalıq həqiqətlərini dünya ictimaiyyətinə çatdırmaq üçün çox böyük səylər göstərdik. Həm dövlət, həm Heydər Əliyev fondu. Və bugün 13 ölkə Xocalı soyqırımını rəsmən soyqırım kimi tanıyıb. Müharibə haqqında həqiqətləri, dağıdılmış şəhərlər, kətlər haqqında həqiqətləri, halbuki bizim o kətlərə getmək, şəhərlərə getmək imkanımız yox idi. Heç bir beynəlxalq təşkilat ora getmirdi. UNESCO hansı ki bugün bizə irad tutmağa çalışır ki, biz güya erməni dini abidələrini burada qoruya bilməyəcəyik. Halbuki bu yalandır. Bütün dinlərin abidələri Azərbaycanda qorunur. Bir dəfə gedib o torpaqlara, bir dəfə Şuşa məscidində olub, Zəngilanda dağıdılmış məsciddə olub, Ağdam məscidində olub, harada ki, ermənilər donuz inək saxlayırdı. İndi bizə irad tuturlar. Heç kimi bıraxmırdı Ermənistan oralara. Heç kimi. Hətta Minsk qrupuna sədrlik edən ölkələrin səfirlərini bıraxmırdı. Güclə, bəla ilə iki dəfə biz nail olduq ki, Minsk qrupu fakt araşdırıcı missiya göndərsin işğal edilmiş torpaqlara. Sonuncu missiya 10 il bundan əvvəl getmişdi. Hər il mən bunlara deyirdim ki, niyə getmirsiniz? Gedin ora, baxın, qanunsuz məskunlaşma gedir. Bizim bütün şəhərlərimiz, kətlərimiz dağıdılır. Kətlərimizin, şəhərlərimizin adları dəyişdirilir. Tarixi abidələrimiz dağıdılır, yaxud da ki, erməniləşdirilir. Getmirdilər. Ermənistan buraxmır. Ermənistan kimdir ki, buraxmasın? Ona görə bu, bütün bu işləri görərkən biz qələbə günümüzü yaxınlaşdırırdıq. Və əgər mənim çoxsaylı əvvəlki çıxışlarıma nəzər yetirsəniz, görərsiniz ki, mən demişdim ki, hər gün, hər birimiz bu müqəddəs anı öz əməyimizlə yaxınlaşdırmalıyıq. Və yaxınlaşdırdıq və bu müqəddəs qələbə anı gəldi. Müharibənin qaçılmaz olması ilə bağlı artıq neçə ildir ki, müxtəlif region işləri ilə məşğul olan ekspertlər öz fikirlərini ifadə edirlər. Eyni zamanda bütün bu illər ərzində bir, necə deyərlər, tezis üstünlük təşkil edirdi bizə ünvanlanan sifarişlər arasındakı müharibənin hərbi həlli yoxdur. Kimsə bunu ortalığa atıb, mən təxminən bilirəm ki, və bütün başqa təşkilatlar, bu işə aidiyyəti olan, olmayan, bölgə məsələləri ilə məşğul olan, olmayan, hamı elə bir ağızdan deyirdi ki, münaqişənin hərbi həlli yoxdur.
Mən indi son illər ərzində bir çox ölkələrdə rəsmi səfərlərdə olmuşam. Həm əlbəttə ki, bölgə ölkələrində, başqa ölkələrdə bütün bu səfərlər işıqlandırılıb. Bir çox hallarda heç bölgə ilə bizim regionumuzla əlaqəsi olmayan hansısa mənim həmkarım deyirdi ki, münaqişənin hərbi həlli yoxdur. Məsələn, haradan bilirsən? Deyiblər ki, bax, bunu deməlisən İlham Əliyev. Deyiblər. Müxtəlif dairələr idarə etmə, dünya idarə etməsində fəal rol oynayan ölkələr, dairələr bunu deyirlər. Ki, belə demək lazımdır. Ki, bizi çəkindirək bu yolda. Heç və bu olmasın. Status quo əbədi qalsın. Dəyişdirilməsin. Halbuki, bəzən də deyirlər ki, status quo qəbul edilməzdir. Amma sonra bundan da necə deyirlər, vaz keçdilər. Başladılar demək ki, status quo dayanıqlı deyil. Deməli, qəbul ediləndir. Amma bizim üçün qəbul edilən deyildir. Biz tək başına Ermənistan, onun havadarları, onun himayədarları və ermənipərəst qüvvələr qarşısına çıxmışdıq. Tək başına. Heç kim bizə sərf eləməyən sülh müqaviləsi variantına məcbur edə bilmədi. Halbuki bir neçə dəfə belə cəhdlər oldu. Bir neçə dəfə hətta müəyyən saxtakarlıq edərək sənədlərin deməli tərtibatında güya səhvlər olubdu deyə bizi hansısa varianta təhrik etmək, sövq etmək çalışırdılar. Amma keçmədi, keçməyəcəkdi. Çünki güclü iradə var idi və var. Və Azərbaycan xalqının maraqları hər şeydən üstündür. Və torpaqlarımız işğaldan azad edilməsi ən başlıca vəzifə idi. Və biz bu vəzifə doğru, bu hədəfə doğru inamla addımlayırdıq. Son illərdə vəziyyət gərginləşməyə başlamışdı. Çünki Ermənistan da artıq öz niyyətini gizlədə bilmirdi. Çünki danışıqların faktiki olaraq mənası itmişdir. Və təkcə bu son 2 il ərzində yox. Vardasa 5-6 il artıq mənası itmişdir. Ermənistan müntəzəm olaraq işğal edilmiş torpaqlarda hərbi təlimlər keçirirdi. O hərbi təlimlər Ağdam rayon ərazisində keçirilirdi. Bu təlimlərdə 10 minlərlə canlı qüvvə iştirak edirdi Ermənistanın rəhbərliyinin sözlərinə görə. Bizim mövqələrimizə qarşı hücum təşkil edilirdi. Hərbi vertolyot hücum etmişdi və o vertolyot vuruldu və o da Ermənistana imkan verdi ki, bunu bəhanə gətirərək desin ki, bəli, Azərbaycan bizim vertolyotumuzu vurdu, danışıqlar indi dayanmalıdır. Hər dəfə müəyyən irəliləyişə imkan yarandıqca belə təhribatlara əl atırdılar. Aprel döyüşləri Ermənistana dərs olmadı və bir neçə gün davam edən aprel döyüşləri kiçik də olsa bizim qələbəmizlə nəticələndi. Ermənistan məcbur oldu. Yerinə oturduldu. Torpaqlarımızın bir hissəsini biz işğalçılardan azad etdik. Göstərdik ki, bizi heç kim və heç nə yolumuzdan döndərə bilməz, çəkindirə bilməz. Amma dərs olmadı onlara. Aprel döyüşlərindən sonra o vaxtki Ermənistan rəhbərliyi demək olar ki, söz vermişdi ki, işğal edilmiş torpaqlardan çıxacaq. Bu həqiqətdir. Amma sonra orada ya özləri təşkil eləmişdilər, ya doğrudan da belə hadisə baş verdi, polis bölməsi zəbt edildi, terrorçu qrup orada terror aktı keçirildi və ondan sonra Ermənistan rəhbərliyi dedi ki, görürsünüz, burada vəziyyət gərgindir, biz bunu edə bilmirik. Bizi aldatdılar. 2018-ci ildə Günnüt əməliyyatı, Naxçıvan əməliyyatı, bu da bizim uğurlu əməliyyatımız idi. Böyük ərazini biz götürdük
işğaldan azad etdik və zəbt etdik. Strateji yüksəklikləri zəbt etdik. Yenə də dərs olmadı. Yəni şans verirdik biz onlara. Şans verirdik. 2018-ci ildə Ermənistanda, indi bəziləri bunu inqilab deyir, bəziləri çevriliş deyir, özləri bilərlər. Dəyişiklik baş verdi. Ümidlər oyandı. Və bu ümidlər əsassız deyildi. Və mən dərinə getmək istəmirəm. Və biz ümid edirdik ki, yeni rəhbərlik keçmiş səhvlərdən təmizlənəcək və bu məsələ öz həllini tapacaq. Amma bu da baş vermədi. Demək olar ki, bir ildən sonra bizə qarşı qəbul edilməz addımlar atıldı. Bizi faktiki olaraq aldatdılar, vaxt utdular öz daxili problemlərini həll etmək üçün, daxili müxalifəti əzmək üçün, həbs eləmək üçün. Ondan sonra da nə oldu Azərbaycan xalqı yaxşı bilir. Qəbul edilməz bəyanatlar, Azərbaycan xalqının təhqir edilməsi, yersiz hərəkətlər, biabırçı addımlar, bəyanatlar və təhribat xarakterli hərbi əməliyyatlar. İyul ayında, avqust ayında və nəhayət sentyabrın 27-sində. Mən dedim, yetər artıq. İrəli. Və 44 gün ərzində düşmənin ordusu məhv edildi. Bugün Ermənistan ordusu yoxdur. Müharibə ilə bağlı müharibə dövründə mən əziz xalqımı müntəzəm olaraq məlumatlandırırdım. Və müharibənin gedişatı xalqımızın gözü qabağında keçirdi və müharibədən sonra bəzi əməliyyatlar haqqında, bəzi qərarlar haqqında müəyyən məlumat da verilir. Yəni, bu məsələyə çox vaxt ayırmaq istəmirəm. Amma 44 gün ərzində Azərbaycan ordusu, Ermənistan ordusunu darmadağın etdi. Bizim qəhrəman əskər və zabitlərimiz Azərbaycanın gücünü göstərdi. Düzgün planlaşdırılmış və həyata keçirilmiş texniki imkanlardan istifadə edərək qəhrəman övladlarımızın qəhrəmanlığına, rəşadətinə söykənərək biz mümkün olmayanı etdik. Düşməni məhv etdik. Düşmən ağ bayraq qaldırdı. Düşmən diz çökdü. Və şəhər kətlərimizi, 300-dən çox şəhər və kətlərimizi işğaldan azad edəndən sonra qədim Azərbaycan şəhəri hamımız üçün doğma olan Şuşanı azad edəndən sonra və ondan sonra bir çox kətləri azad edəndən sonra düşmən tam təslim oldu. Kapitulyasiya aktına imza atdı, məcbur oldu və digər işğalda olan torpaqlardan geri çəkilmə məcbur oldu. Müharibə arxada qaldı. Müharibə bizim gücümüzü göstərdi. Əyilməz iradəmizi göstərdi. Birliyimizi göstərdi. Müharibə rəmzinə, qələbə rəmzinə çevrilən dəmir yumruq öz gücünü göstərdi. Bu həm birlikdir, həm gücdür. Cəmiyyətimizdə birlik də var. Ölkəmizin gücü də var və həmişə olacaq. Və əgər kimsə Ermənistanda bugün revanş hissi ilə yaşayırsa, böyük səhv edir. O 44 günlük müharibəni onlar heç vaxt unutmasınlar. Bundan sonra əgər kimsə Azərbaycan xalqını təhqir etməyə çalışsa belə, elə dərsini alacaq ki, elə dərsini alacaq ki, o 44 günlük müharibə yalan olacaq onun qabağında. Azərbaycan Ermənistanı məğlub etdi. Bunu bütün dünya
gördü dünyanın gözü karşısında bu baş verdi. Hiç kim bizi dayandırabilmedi. Demiştim ki sona kadar gideceğiz. Tarih versinler bize, tarih versinler. Ne var bizim torpallarımızdan Ermenistan işgalci devleti çıkacak. Tarih verilenden sonra biz harbi ameliyatlarımızı dayandırdık. Bugün Dünya Azerbaycanlılarının hemreliği günüdür. Her il mən xalqa müracaat ederken Dünya Azerbaycanlılarını bu gün münasibetiyle ve yeni il münasibetiyle tebrik ederim. Bu dəfə isə bu təbrikin xüsusi önəmi var. Mən bilirəm ki, dünyada yaşayan azərbaycanlılar müharibə dövründə Azərbaycanda gedən prosesləri, müharibəni yaxından izləyiblər. Onlar öz dəstəyini ifadə edirlər. Mənə göndərilən minlərlə məktub arasında xaricdə yaşayan azərbaycanlılardan da kifayət qədər çox məktublar vardır. Onlar həm mənəvi dəstək göstərdilər, həm həmrəylik göstərdilər və bugün onlara müraciət edərək deyə bilərəm ki, siz fəxr etməlisiniz və fəxr edə bilərsiniz ki, qəhrəman Azərbaycan xalqının evladlarısınız. Bugün hər bir azərbaycanlı, hər bir Azərbaycan vətəndaşı və xaricdə yaşayan soydaşlarımız haqlı olaraq fəxr edə bilərlər ki, biz müzəffər xalqın evladlarıyıq, nümayəndələriyik. Mən bütün soydaşlarımızı bu bayram münasibəti ilə təbrik etmək istəyirəm. Bütün Azərbaycan xalqını ilk növbədə tarixi zəfər münasibəti ilə təbrik etmək istəyirəm. Gələcəkdə bizi böyük işlər gözləyir, ölkəmiz üçün yeni dövr başlayır, quruculuq dövrü, inkişaf dövrü, torpaqlarımızın bərpası günləri bizi gözləyir. Bu dövr şərəfli dövr olacaqdır. Baxmayaraq ki, düşmən işğal edilmiş və azad edilmiş torpaqlarda hər şey dağıdıb, biz bütün şəhərlərimizi bərpa edəcəyik. Kətlərimizi bərpa edəcəyik, cənnət yaradacaq Qarabağ bölgəsində. Bizim xalqımız buna layiqdir. Bizim xalqımıza qələbə yaraşır və qələbə həmişə bizimlə olacaq. Əziz bacı qardaşlarım, sizi yeni il münasibəti ilə, Dünya Azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqını böyük zəfər münasibəti ilə təbrik edirəm. Və istərdim ki, yeni il ərəfəsində biz hamımız birlikdə bizi qələbəyə aparan şuarı deyək. Qarabağ Azərbaycandır.